Aprelin 25-də Yeni Azərbaycan Partiyası Ağcabədi rayon təşkilatının inzibati binasında ümummilli lider Heydər Əliyevin anadan olmasının 101-ci il dönümü münasibəti ilə məktəblilər arasında Ulu Öndərin ideyaları yaşayır və qalib gəlir mövzusunda inşa müsabiqəsi keçirilib. Azərbaycanın dövlət himni səsləndirildikdən sonra Yeni Azərbaycan Partiyası Ağcabədi rayon təşkilatının sədr müavini Nazim Bünyatov müsabiqəni açıq elan edərək yarış iştirakçılarına uğurlar arzulayıb. Dahi rəhbərin Azərbaycan xalqı qarşısında xidmətləri barədə məlumat verib. Onun bütün ideya və arzularının ölkə prezidenti İlham Əliyev tərəfindən bugün böyük uğurla həyata keçirildiyini vurğulayıb. Nazim Bünyatov həmçinin qeyd edib ki, rayon partiya təşkilatı hər il Ulu Öndər Heydər Əliyevin doğum günü münasibətilə silsilə tədbirlər keçirir. Artıq Ulu Öndərin anadan olmasının 101-ci il dönümü münasibətilə bədii qiraət müsabiqəsi başa çatıb. İntellektual oyun və şahmat yarışları isə davam edir. Mayın 10-una dək bu kimi tədbirlərin keçirilməsi də davam edəcəkdir. Bu gün isə müəyyən edilmiş tədbirlər planına müvafiq olaraq rayonun ümumi təhsil məktəblərinin şagirdləri arasında inşa yazı müsabiqəsi keçirilir deyə o diqqətə çatdırıb. Qeyd edək ki, inşa yazı işləri münsiflər heyəti tərəfindən yoxlandıqdan sonra müsabiqədə 1-ci, 2-ci, 3-cü yerləri tutan şagirdlər Yeni Azərbaycan Partiyası Ağcabədi rayon təşkilatı tərəfindən fəxri fərman və qiymətli hədiyyələrlə mükafatlandırılacaqlar.